Ümidlər boğular göz yaşlarında. Üzməyi bacarmaz, batıb gedərlər. Xəyallar vəfasız olar get-gedə, hər gün bir-bir səni atıb gedərlər. Düşüb tilsiminə çarəsizliyin, cin vurmuş birinə dönərsən o an. Taleyin acısın gözünə sıxar, keçmişdən qayıdıb gələn bir insan. Bu qədər qəm-kədər necə sığışıb, alnımın 2-3 qırışı varkən, görən alın yazım niyə pozulmaz, havanın bu qədər yağışı varkən. Məsum bir göyərçin qanadlarında Tanrıya bir məktub göndərim gərək. Bu qədər fəryadım göyə çatmırsa, oxuyub məktubu, kaş edə kömək.